Xahiş edirik kanala abunə olub like də basınız. Azərbaycan Respublikasının Əməkdar İncəsənət Xadimi bəstəkar Ruhangiz Qasımova ömrünü 82-ci ilində qapadıb. Bu barədə Teatrشناs Anwar Güzəliyev bildirib. Qeyd edək ki, bəstəkar Ruhangiz Qasımova 1940-cı ilin iyulun 12-sində Bakıda anıldı. Uzun müddət Azərbaycan Dövlət Televiziyasında və Radiosunda səs rejisoru və bəstəkar kimi çalışıb. Azərbaycan musiqisi və mədəniyyətinə İncə sənətə böyük tövlər vermiş bəstəkar Rəngiz Qasımovanın lirik vətənpərvərlik mövzulu çoxsaylı mahnıları busu qəsrələr var. Onun Yollar görüşəndə, Ömrün yolları, Qonşu-qonşu olsa musiqili teatr tamaşaları tamaşaçıların böyük rəğbətini qazanır və hər nəsxtinin sevilən ekran əsərinə çevrilir. Ruhangirov Qasımova 16 sentyabr 2005-ci ildə Azərbaycan Respublikasının Əməkdar incəsənət xadimi fəxri adına 30 dekabr 2015-ci ildə Azərbaycan Respublikası Prezidentinin fəxri təqdirinə 17 sentyabr 2019-cu ildə Azərbaycan Respublikası Prezidentinin fəxri diplomuna layiq görülür.